Topaz Premier Ligasında 8-ci tur geridə qaldı. Cari mövsümün ən səssiz həftəsində qapılara cəmi 2 gol vuruldu. 8 turdan sonra Qəbələ zirvədə, Sumqayıt isə sonuncu pillədədir. Futbol Press TV turun icmalını təqdim eləyir. Xəzər Lənkəran doğma meydanda Interi qəbul edirdi. Bankirlərin 10-cu dəqiqədə vurduğu gol maçın taleyini həll elədi. Qalan 80 dəqiqə ərzində qarşılıqlı cəhətlərə baxmayaraq hesab dəyişmədi. 6500 azarkeşin stadiondan izlədiyi oyunda baş hakim Orxan Məmmədov 6 dəfə sarı vərəqə üçün əlini cibinə atmalı oldu. 0-1 hesabı Xəzər Lənkəranın cari mövsümdə 3-cü məğlubiyyətini rəsmiləşdirdi. Sumqayıt Bakı ilə oyunda da rəqibinə asan təslim olmadı. İlk hissədən quru çıxan qonaqlar ikinci hissədə artan təzyiqə davam gətirmədilər. Kolonas bir qolla maçın yekun nəticəsini müəyyənləşdirdi və Sumqayıt mövsümün ötən 8 turunda 4-cü məğlubiyyətini yaşadı. Qarşılaşmanı stadiondan 500 azarkeş izlədi. Turun mərkəzi görüşündən də gol səsi gəlmədi. Neftçi Qarabağ oyununda hesab açılmadı və tərəflər hərəyə bir xalla kifayətləndilər. 2500 azarkeşin stadiondan izlədiyi qarşılaşma daha çox ofsaydlarla yadda qaldı. Simurq Qəbələ görüşündə də tablodakı rəqəmlər dəyişmədi. Oyun elə başladığı hesabla da bitdi. Maçın ən kritik məqamı isə İlkin Qırtımovun qırmızı vərəqə aldığı epizod oldu. Yan xət hakimini təhqir etdiyi bildirilən futbolçu meydandan qovuldu. Rəvan Azal maçında da sükut pozulmadı. Bundan əvvəlki 2 turda məğlub olan Azal, Rəvanla oyunda da 2 xal itirdi. 300 azarkeşin stadiondan izlədiyi qarşılaşmada qazanılan bir xal Azalı turnir cədvəlinin 4-cü pilləsində saxladı. Təyyarəçilər lider Qəbələdən 3 xal geri qalırlar.